Daxili İşlər Nazirliyi baş pasport qeydiyyatı və Miqrasiya İdarəsi bilavasitə tabe olan Şuşa Asan xidmətinə vakansiya elan edir və deməli sıravi və kiçik rəis heyəti vəzifələrinə xanım işçilər qəbul olunur. 20 yaşdan 30 yaşa qədər, boy 1.60-dan hündür, Şuşa Xocalı Xankəndindən olan, belə deyək, yaşayış yeri oralı olan, yəqin ki, oralı olanlar, belə deyək, qəbul edir Şuşada asan xidmətdə işləmək üçün. Müraciət edə bilərlər, əlavə məlumatlar mənim özümdə. Sənəd qabulu, deməli, 25-də də iş davam edəcək, iş günləri 10-10-10-dan, 17-10-10-a dək hansı sənədlər olmalıdır məndə. Oldu. Bu qədər. Əlavə sualı olan mənə soruşa bilər, yaza bilər. Özünüzə yaxşı baxın.